Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə də tanış edəcəm. Əvvəlcə günün kriminal xülasəsinə nəzər salaq. Bakıda dəhşətli qətl, iki nəfəri güllələdilər. Güllə yarası alan Asib Bağırov bir saylı şəhər klinik xəstəxanasına yerləşdirilib. Gəncədə toyu çəkən operatoru döydülər. İdarə etmədən çıxan avtomobil qəbristanlığa aşdı, sürücü hadisə yerində keçindi. Qaxda ev yanaraq külə döndü. Bakıda güllələnmə hadisəsi baş verib, iki nəfər maşında güllələnib, ölən var. Hadisə Nərmanov rayonu Keşlə qəsəbəsində gecə saatlarında baş verib. 27 yaşlı Tural Babayev və 30 yaşlı Asib Bağırov avtomobildə güllələnib. Tural Babayev elə hadisə yerində keçinib. Asib Bağırov isə yaralı halda xəstəxanaya çatdırılıb. Güllə yarası alan Asib Bağırov bir saylı şəhər klinik xəstəxanasına yerləşdirilib. Həkimlərdən aldığımız məlumata görə onun vəziyyəti ağır olaraq qalır. Asib Bağırova mədə divarının açıq güllə yarası diaqnozu qoyulub. İlkin ehtimala görə silahlı insident kriminal qruplaşmalar arasında hesablaşma zəminində baş verib. Asif və Turalın olduğu avtomobil isə icarəyə götürülən avtomobil olub. Dünyasını dəyişən Tural Babayev əvvəllər məhkum olunub. Faktla bağlı cinayət işi başlanılıb. Hadisəni törədən şəxs və ya şəxslər axtarılır. Hürü Əliyeva, Orxan Hüseynzadə, Spoes. Kürdəmir rayonunda bir nəfərin ağır xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Rayonun Çöhranlı kənd sakini 29 yaşlı sürücü Asim Hüseynov rayon ərazisində 4 yol adlanan ərazidə minik avtomobili ilə hərəkətdə olarkən qəfildən idarə etməni itirib və ərazidə olan yol dairəsinin beton lövhəsinə çırpılıb. Nəticədə sürücü Asim Hüseynov müxtəlif növ ağır bədən xəsarətləri alaraq Kürdəmir rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə yerləşdirilib. Xəstənin vəziyyəti daha ağır olduğundan onu xəstəxananın reanimasiya şöbəsinə köçürüblər. Xəstə öz maşını ilə toqquşma nəticəsində xəsarətlər alıb. Hadisəyə səbəb ilkin ehtimalı görə avtomaşının sürətinin yüksək olması göstərilir. Faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Rəşid Rəşidov, Spoes, Kürdəmir. Cəlilabadda az yaşlı qızı avtomobil vurub, hərəkətdə olan minik maşını yolu keçmək istəyən rayon sakini 9 yaşlı Zeynəb Sadıqlını vurub. Müxtəlif dərəcəli bədən xəsarətləri alan az yaşlı qız Cəlilabad rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Xəstəxanada həkimlər tərəfindən ona ilk tibbi yardım göstərilib. Faktla bağlı araşdırma aparılır. Şəmkirdə ölümlə nəticələnən qəza baş verib. Hadisə Şəmkir-Kür qəsəbəsi avtomobil yolunun Təzəkənd kəndi ərazisindən keçən hissəsində qeyd alınıb. Qədimqala kənd sakini Binnət Kazımov avtomobillə hərəkətdə olarkən anidən idarə etməni itirib və maşını yolun kənarındakı qəbristanlığa aşırıb. Nəticədə sərnişin İsrafil Ələsgərli hadisə yerində dünyasını dəyişib. Sürücü və digər sərnişini Göyçək Musazadə isə müxtəlif bədən xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Yaralılardan birinin vəziyyəti orta ağır, digərininki isə nisbətən yüngül qiymətləndirilir. Faktla bağlı Şəmkir rayon polis şöbəsinin istintaq bölməsində araşdırma aparılır. Hürü Əliyeva, Rəşid Rəşidov, Spoes, Şəmkir. Salyanda iki nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Hadisə Ələt Astaran magistral yolunun rayonun Kürsəngi kəndi ərazisindən keçən hissəsində qeyd alınıb. Minik maşınının qəzaya uğraması nəticəsində Bakı şəhər sakini 42 yaşlı Aidə Həsənova və 31 yaşlı Lalə Fətullayeva müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Hər iki qadın Salyan Mərkəzi rayon xəstəxanasına çatdırılıb. İlk tibbi yardımdan sonra vəziyyətləri qənaət bəxş olduğu üçün onlar ambulator müalicəyə buraxılıb. Faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Təyyar Nəsirli, Vüqar Qalibovlu, Spoes, Salyan. Gəncədə toyu çəkən operatoru döyüblər. Hadisə şəhərdə yerləşən şadlıq saraylarından birində baş verib. Şəhər sakini 18 yaşlı Musayev Ülvi Sədrəddin oğlu toy çəkən zaman tanımadığı şəxs tərəfindən döyülüb. O dərhal xəstəxanaya çatdırılıb. Faktla bağlı hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən araşdırma aparılır. Müzik
Qax rayonunda fərdi yaşayış evində yanğın hadisəsi baş verib. Yanğın zamanı xəsarət alan olmasa da 5 otaq və 1 zaldan ibarət ev tamamilə yanaraq külə dönüb. Yanğın hadisəsi rayonun Baydardı kəndində qeydə alınıb. Kənd sakini 52 yaşlı Marif Bayramova məxsus 5 otaq və 1 zaldan ibarət ümumi sayısı 220 kvadrat metr olan 2 mərtəbəli ev anidən yanmağa başlayıb. Dərhal hadisə yerinə Qax dövlət yanğından mühafizə hissəsinin 3 yanğın söndürən maşını və şəxsi heyəti cəlb olunub. Yanğın söndürənlərin səyinə baxmayaraq ev içərisindəki əşyalarla birlikdə yanaraq kül olub. Ətrafda olan köhnə tikili yanğından mühafizə olunub. Yanğın zamanı xəsarət alan olmasa da ev sahibinə maddi ziyan dəyib. Yanğının baş vermə səbəbləri hələ ki məlum deyil. Faktla bağlı Qax dövlət yanğından mühafizə hissəsində araşdırma aparılır. Hürü Əliyeva, İlkin Piranov, Spays Qax. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün eyni saatda, eyni məkanda görüşənə dək hələlik.